mənim müşahidələrimə görə. Məsələn, izləmişəm. Bu yeniliyi ondan ibarətdir ki, oyma sənətində dibləri oyulur, üzə çıxır, heykəl formasına düşür. Və yaxud baralyer formasına düşür. Bu amma didilir, çökəkə salınır. Yəni, çökəkə düşən tərəf karandaşın izlədiyi həmən izlər oyulur. Yəni, didilir, çox incə, həssas didmək lazımdır ki, o karandaşın xəttindən kənara çıxması, nə dərinliyi, nə eyni. Misal üçün, adı bir saxtadır bu. Bu formaya düşəndən sonra, həmən bunun üstünə işlənəndən sonra əsl, necə deyim, ortaya çıxan sənət məni təmin edən o vaxt olur. Yəni, o vaxt özümü rahat hiss edirəm. Mövzular çox rəngarəydi. Bəzən təbiət təsvirləri var, adi quş təsvirləri var. Hər birində öz mənası, öz mahiyyət var. Amma heç biri təsadüf edir. Hər bir mövzu düşünülüb, seçilir.